İranın şərqindəki Cənubi Xorasan Ossanının Təbəz şəhərində kömür mədənində baş vermiş partlayış nəticəsində ölənlərin sayı 50 nəfər ötüb. Bu barədə İranın Mehr agentliyi məlumat yayıb. Təbəzdəki şaxtada baş vermiş insident nəticəsində ölənlərin sayı 51 nəfərə çatıb. Daha 20 nəfər yaralanıb deyə agentlik bildirib. Qeyd olunub ki, hadisə yerində xilas etmə işləri davam edir.